Avqustun 8-də Azərbaycanda Məhərrəm ayının 10-cu günü Aşuradır. Hər il olduğu kimi bu il də Aşura günündə qana ehtiyacı olan xəstələrə yardım məqsədi ilə könüllü qan vermə aksiyaları keçirilir. Aksiyalar paytaxtla yanaşı bölgələrdə səhər saatlarından başlayır. Tədarük olunan qan və qandan hazırlanan preparatlardan hemofiliyalı və talismiyalı, həmçinin qana ehtiyacı olan bütün xəstələrin müalicəsində istifadə edilir. Millət vəkili, İctimai Birliklər və Dini Qurumlar Komitəsinin üzvü Ceyhun Məmmədov bildirdi ki, son illər bu istiqamətdə donorların sayının çoxalması sevindirici haldır. Söhbət əgər qan çıxarmaqdan gedirsə, bunun ən sivil yolu və ən düzgün yolu qan vermə aksiyalarında iştirakdır və bizim vətəndaşlarımız da bunu nəzərə almalıdırlar. Quranda da çox məşhur bir ayə var ki, bir insanı diriltmək bütün bəşəriyyəti diriltməkdir. Bir insanı öldürmək də bütün bəşəriyyəti öldürməkdir. Və burada biz bir paralel apardıqda, məhərrəmlikdə, aşurada insanlarımızın gördüyü ən savab əməllərdən biri də donor qismində onların bu aksiyalarda iştirak etmələridir. Yəni onlar verdikləri bu qan bəlkə də nə qədər insanın həyatda qalmasına öz töhfəsini vermiş olur. İndi bizim bəzən şəhidlərimiz olur, bəzən yaralılarımız olur, bəzən xəstə insanlarımız olur və siz təsəvvür edin ki, elə insanlar var ki, onların bu qana nə qədər böyük bir ehtiyacı var. Konkret məntəqələr yaradılıb, yerlər yaradılıb və hesab edirəm ki, insanlarımız belə yerlərə gedərək, orada qan verərək bu prosesə öz töhfələrini vermiş olarlar. Aşuranın qaydalarına zidd olan hərəkətlərə isə yol verilməməlidir. Belə ki, ibadət məkanlarından kənar ərazilərdə kütləvi yürüyüşlərə çıxmaq, özünə və ətrafdakılara xəsarət yetirə biləcək alətləri, başqa ölkələrin bayraq və digər dövlət rəmzlərini mərasimlərə gətirmək qaydalara ziddir. Soyunmaq, zəncir vurmaqla bədənə xəsarət yetirmək və baş yarmaqla qan çıxarmaq İslam qanunlarında qəbul olunmur. Bu, imamın, Kərbəla şəhidlərinin xatirəsinə hörmətsizlikdir. Bir sıra hallarda belə tədbirlərdə uşaqlar da iştirak edir, bəzən qadınlar da iştirak edir və bir sıra hallarda belə hadisələr insanların psixoloji durumuna da mənfi təsir göstərir. O baxımdan biz vətəndaşları çağırırıq ki, indi düzdür, Azərbaycanda belə hallar son illər yoxdur. Şükür ki, biz artıq belə halların baş verdiyini görmürük. İnsanlarımız öz inanclarını, öz etiqadlarını qan vermə aksiyalarında iştirak edərək ifadə etmiş olurlar. Kimsəsiz insanlara yardımlar edərək, şəhidlərimizin xatirəsini uca tutaraq, əslində o dövrdə baş verən hadisələr böyük bir qəhrəmanlıq sərnaməsidir. O dövrdə haqq və ədalətin bərpası uğrunda mübarizə gedirdi və bugün də Azərbaycan öz torpaqlarını azad edərkən haqq və ədalətin bərpası üçün çalışır. Dinimizdə vətən müqəddəsdir və müsəlmanlar vətəni qorumağa çağırılır. Və hesab edirəm ki, biz bu aşura mərasimlərini qeyd edərkən də daha çox bu istiqamətə yönəlməliyik. Yəni, qeyd etdiyimiz kimi o hadisələri xatırlamaqla yanaşı, gənclərimizə milli mənəvi dəyərlərimizi təbliğ etməliyik. Və eyni zamanda daha çox şəhidlərimizin xatirəsini uca tutaraq bu günlərdə daha çox savab əməl etməyə çalışmalıyıq. Dinin təyin edildiyi əxlaqi meyarlara riayət olunmalıdır. Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası Məhərrəm ayının başlanması ilə bağlı hər il verdiyi fətvaya əsasən məhərrəmlik mərasimləri İmam Hüseynin şəninə uyğun və amallarına yaraşan tərzdə keçirilməlidir. Mövcud qanunvericiliyə əsasən təziyyə məclisləri məscidlərdə, ibadət ocaqlarında və onlara aid ərazilərdə təşkil edilməli, ictimai asayişə mani olmamalıdır. Dini mərasim və ayinlər yalnız Qafqaz Müsəlmanları İdarəsinin rəsmi şəkildə təyin etdiyi din xadimləri tərəfindən idarə edilməlidir. Təsadüfi deyil ki, artıq neçə illərdir Aşura günündə qan ver yaşat, qana ehtiyacı olanlara kömək ol, devizi altında qan vermə aksiyaları təşkil olunur.